Dostlar, salamlayıram hamınızı, xoş gördük. Bugün sizə nə haqda danışmaq istəyirdim, daha doğrusu nə məsləhət vermək istəyirdim. Düzdür, estağfurullah, mən də belə profesional mütəxəssis deyiləm, amma başıma gələnləri ən azından sizinlə istəyirəm bölüşüm. Son zamanlar izləyicilərimizdən çoxlu zənglər alıram. Təzə alınmış cücələrlə əlaqədar, xəstəliklərlə əlaqədar. Yəni, dostlar şey alırlar, cücələr alırlar və gətirirlər, bir iki gün sonra cücələr xəstələnirlər. Dostlar, nə məsləhət görərdim? İlk öncə cücə alarkən, yəni tanıdığınız adamdan alın, bu heç, bu öz yerində. İkinci, yəni ən sadə üsul, cücə alarkən, qardaş, yəni çalışın, cücələrə diqqət eləyin. Yəni alarkən bu cücələr kesin qabağınızda olur. Mütləq baxın, qanadları salıxıq olmasın, yəni sallaq. Dibdə, küncdə dayanan cücələri götürməyin. Çalışın ortalıqda qaçan, tullanan, aktiv, ən aktiv cücələri seçin. Digər məsələ, cücələrin gözlərinə fikir verin. Yəni, düzdür, bəzən olur, sortdan asılı olaraq görürüz ki, cücələrin gözləri belə axar kimi olur ki, axır da gözü. Yəni, o heç, amma çalışın gözləri, bax, belə də, yəni, belə fal daşı kimi belə tüklər demiş, yəni, açılmış, iri açılmış, yaxşı belə baxan cücələri seçin ki, o cücələr, İnşallah ki, xəstə olmayacaqlar. Gözü axan, fikir verin, gözü axan, biraz belə halsız kimi cücələr, böyük ehtimal ki, müəyyən bir xəstəliyi var. Digər bir məsələ, əgər cücə almışsınızsa və onu gətirmişsinizsə, mütləq onları ayrı saxlayın. Heç olmasa bir həftə. Bir həftə o cücələri mütləq ayrı saxlayın. Yəni, qatmayın o cücələri özünüzdə olan hazırki cücələrə heç vaxt qatmayın. Çünki ola bilər ki, sizin cücələrinizdə gətirdiyiniz cücələrdə xəstəlik ola bilər, amma müəyyən bir müalicə aldığına görə, o xəstəliyə qarşı immuniteti olduğuna görə sizin cücələriniz sağlam olur. Amma gətirdiyiniz cücələrdə o xəstəliyə qarşı immunitet olmaz və xəstələnərlər. Bundan əlavə, gətirdiyiniz cücələri dedik ayırın. Cücələri ayırmışsınızsa, heç olmasa 3 gün onlara ultraseptol və tiktonik verməyinizi məsləhət görərdim. Demək, 1 litr suya 1 çay qaşığı ultraseptol və 1 qram tiktonik vitamin. Heç olmasa 4 gün bunu verməyinizi məsləhət görərdim. 4 gün cücələrinizə bunu verin, onlarda hər hansı bir mikrob, xəstəlik olarsa, inşallah ki, ultraseptol onları məhv eləyəcək. Tiktonik də vitamindir, cücələrinizi daha gümrah eləyəcək, immunitetini güclü eləyəcək ki, ola biləcək xəstəliklərə qarşı mübarizə aparsın, maşallah. Bu qədər dostlar, yəni mütləq buna fikir verin, çünki son zamanlar bu cücə satışı artıq çoxdan başlayıb, dostlar alırlar, görürsünüz ki, alırlar bir 50 dənə, 100 dənə, başlayır yavaş-yavaş cücələr tələf olmağa, həqiqətən də adamın hayfı gəlir, həm heyvandır, həm verdiyin pula hayfın gəlir. Ona görə mütləq cücə alarkən bu dediyimiz nüanslara fikir verin. Sözsüz birinci bildiyiniz adamlardan alın, tanıdığınız, yəni güvəndiyiniz adamlar. Çünki siz cücə alırsınız, məsələn, 10 gün, 10 günündə bu cücələrin dərmanları verilməlidir, onların lasotası verilməlidir. Bir də görürsün, alanda deyir, Allah haqqı, ay, balamın canı üçün vermişəm, eləmişəm, yalan danışırlar. Amma yenə də, əgər tanımırsınızsa, eləmirsinizsə, mütləq, bu dediyimiz nüanslara fikir verin, mütləq diribaş cücələri, daha aktiv cücələri seçin
Və mütləq gətirəndə onları ayrı saxlayın və dediyimiz kimi ultraseptol və tiktonik mütləq verin ki, bu inşallah ki onların xəstələnməyinin qabağını alacaq. Lila! Lila, işin olmasın, gəl bura. Lila da aktivləşib bizim brahmalarımıza hücum çəkir. Bu qədər dostlar, yəni sizə vermək istədiyim məlumat bu idi. İnşallah sağlam cücələr alın, cücələrinizi sağlam böyüdün, xeyirli, bərəkətli olsun. Görüşərik inşallah. Lila, sağ ol de. Ay, sağ ol.